Ukrayna Silahlı Qüvvələri Rusiyanın Bryansk vilayətinin Sevski rayonunda gömrük postuna kamikadze drone vasitəsilə hücum edib. Telegram kanallarında yayılan məlumatı Bryansk vilayətinin qubernatoru Aleksandr Bogomaz da təsdiq edib. Drondan atılan mərmi Federal Təhlükəsizlik Xidmətinin iki əməkdaşını yaralayıb, bir nəfər ölüb. Qeyd edək ki, Bryansk vilayəti Ukraynanın Suma və Çernigov vilayətləri ilə həmsərhəddir.